Hər vaxtınız xeyirli uğurlu olsun. Güllər Aləmi kanalından mən Şəmkirli Zeynəb. Bilirsiniz, mənim kanalım iki dənədir. Güllər tam ayırdıq deyənə bilməyənlər üçün deyirəm. Çoxusu mənə abunə olanlar hamısı bilirlər. Çox sağ olsunlar. Hamınıza böyük təşəkkürümü, salamlarımı yetirirəm. Və gülümü sizə göstərməyə başlayım. Abunə olmağı, şərh yazmağı unutmayın. Bu Yapon küpəlisi deyilir, bizdə sırğa gülü deyik buna. Baxın, bir balaca qabdadır. Təxminən bu 1 litrlik kimi qabdır, elə bilmirəm nə qabdır. Yanından yeni 2 dənə balası çıxıbdır. Həmin gülümün. Məndən istəyən çoxdur. Hamısına böyük təşəkkürümü bildirəm. Baxırlar, istəyirlər. Ancaq ki, biraz bitirmək mənim üçün çox problem oldu bundan. Elə bil, ayırıb əkirəm, bitirə bilmirəm. Bilmirəm nədəndir. Kəsib versəm də aparıb bitirə biləcək elərim, onu da bilmirəm. Ona görə də, bax, belə göstərdim sizə. İndi açan hissələrini göstərdim, tumurcuqlu hissələrini. 4 dənə iri tumurcuğu var bunun üzərində. Bak belə göstərdim buradan barmağımla. Bu aşağıda olan tumurcuğudur. Bu tam açmış. Baxın içərisini çəkirəm, göstərdim. Çox gözəldir. Rəngi, özü, təzə. Belə sveji deyirik onun kimi də təzə. Çox-çox təzə-təzə yarpaqları, özü. Baxın. Bu evin içərisində gün görməyən bir yerdədir, ancaq pəncərə qabağındadır. Hər dəfə ona gün düşmür. Deyirlər çox gün olmaz, bilmirəm, dərir. Bu da ki, açmayan, açmağa hazırlaşan bir tumurcuğudur. Sonra bu da birinci, bu da ikisi, bu dəqiqə tam ikisi açıbdır. Baxın, kənardan görsədim, belə biri buradadır, biri də buradadır. Yenə görsədim, bunun içərisindəki də biraz tünddür. Gülün içərisində uzanan nəsə var. O da çox qəşəng görsənir. Rəngli, tünd. Bilmirəm, biz onu zoğal rəngi deyirik, necə deyirik. Bak, beləncik bir rəngdədir. Yəqin, inşallah xoşunuza gələcək mənim bu gülüm. Çox da böyük olmayan bir gül, çox gözəl, normal görsənir. Bir dənə ayaq üstə durmaq problemi olur bunların. Biraz böyüyəndən sonra baxın belə. Özləri özlərini saxlaya bilmirlər. Belə yanından sallanırlar. Ancaq məndə yer qoymağa yer ayrıcə böyük yer yoxdur deyənə mən bunları yuxarı qaldırıram. Baxın belə bağlamışam. Bağlamamışam. Yarpağını keçirtmişəm ora. Bu dəqiqə bunun üzərində 4 dənə tumurcuqdur. Ancaq bir dənə də tumurcuq gəlir buradan. Hələlik biraz balacadır deyənə belə əlimlə tutum, göstərim. Baxın belə. İnşallah böyüyər o da açar. Bundan məndə elə bir iki dənə qabdadır. Biri də biraz balacadır. O böyük keçən iki şey açanımı qurutdum. Nədənsə qurudu. Onun başını kəstim əkdim. İnşallah o da böyüyər. İstəyən də çoxdur. Vallah billah mən bundan heç cürə artırıb kəsib, əkib, yer bir yer eləyə bilmirəm. Çox mənim üçün çətin əmələ gələn bir güldür bu gül. Kəsməyə də heyfim gəlir. Baxın belə. Kəsib verərəm, əgər bitirə bilərsə kimsə. Ancaq ki, heç pis mənada demirəm. Bitirməyindən arxain ola bilmirəm deyənə verməyə də heyfim gəlir. Kəsməyə, verməyə yox, kəsməyə. Baxın, yanından çıxan biri bir budaqdır. Biri də, bax, bax, bu budaqdır. Aralıdan çıxanlar. Bunlar, bu ikisi böyüklər bir kötükdəndir. Bunun qabın içərisində özləri altından gəlib çıxırlar. İntihazı hələ çıxan iki budaqdır. Yəqin ki, xoşunuza gəldi. Mənim çox gözəl çiçək açan sırğa gülüm. İnşallah yeni videomda görüşənə dək abunə olmağı, şərh yazmağı, paylaşmağı unutmayın. Gül istəyənlər
Valla uzaqda yaşayır. Özləri də yazır. Biz uzaqda yaşayırıq. Mən uzağa özünüz bilirsiniz ki, heç cürə məndə elə bir tanıdığım yer, şərait yoxdur ki, kiməsə, nəsə göndərə bilim. Ancaq budaqlarından kəsib verə bilərəm güllərimin. Ancaq yaxında olarsa, ya gəlib apararsa, beləncə insanlarımıza, bacılarımıza. Çox sağ olun. Gülə görə göz haqqınızı halal edin. Hələli yeni videomda görüşənə dək.